Azərbaycan Xalq Cəbhəsi hakimiyyəti dövründə Gedəbəy rayonunun icra başçısı olmuş Salih Rüstəmli ailəsinə zəng edərək bildirib ki, 13 saylı cəza çəkmə məntəqəsində ona qarşı təxribat hazırlanır. Bununla bağlı onun vəkili Bəhruz Bayramov ilə birlikdə Salih Rüstəmovun ailə üzvləri və mətbuat nümayəndələri sözü gedən cəza çəkmə müəssisəsində olub. Həftənin bazar günü olduğunu əsas gətirərək cəza çəkmə müəssisəsi görüşə icazə verməsə də, vəkili Bəhruz Bayramov Salih Rüstəmli ilə telefon əlaqəsi qura bilib. Salih Rüstəmli isə öz növbəsində qeyd edib ki, müəssisə rəisi onunla görüşüb və baş verən hadisəni araşdıracağını qeyd edib. Bildirək ki, Rusiya vətəndaşı Salih Rüstəmov Moskvada kiçik ticarətlə məşğul olub. Mağazalar üçün ucuz ayaqqabılar tapıb alırdı. Keçən il may ayının 5-də yaxın qohumunun dəfn mərasimi üçün Azərbaycanın Gedəbəy rayonuna qayıtmış, 3 gün sonra havalimanına gedərkən yolda polis tərəfindən saxlanılmış, elə həmin gündə narkotik maddələrin saxlanmasında ittiham olunaraq həbs edilmişdi. Saxlanıldıqdan sonra isə cinayət işinə başqa ittihamlar da əlavə edilib. Belə ki, istintaqın versiyasına görə Salih Rüstəmov Rusiyada qeyri-qanuni sahibkarlıqla məşğul olub, gəlirlərini dövlətdən gizlədib və qanunsuz yollarla əldə etdiyi qazancını prokurorluğun Ədliyyə Nazirliyində qeydiyyatdan keçməmiş qurum kimi göstərdiyi Azərbaycan Xalq Cəbhəsi partiyasına göndərib. 2016-cı ilin martından etibarən toplam 30 min dollar. Daha ətraflı video reportajda. Dünənləri Salih bəy haqqında məlumatlar yayıldı ki, təhdidlər var və ona görə ailə üzvləri ilə bir yerdə 13 aylı cəza çəkmə müəssisəsinə gəldik. 2 saatdan artıq gözlədik, amma Ədliyyə Nazirinin penitensiar xidmətinə məruz eləyəndən sonra bazar günü olduğu üçün görüşə icazə vermədilər. Amma mən Salih Rüstəmovla danışdım telefon vasitəsilə. Məlum oldu ki, reis 13 saylı cəza çəkmə müəssisəsinin reisi qəbulu eləyib, 2 saatdan artıq söhbət eləyiblər. Ona qarşı olan təhdidlərlə bağlı soruşdum. Bildirdi ki, yəni yazılmayan bu cəza çəkmə müəssisəsində məhkumlar arasında yazılmayan qanunlar da var ki, onunla əlaqə saxlayan, onun ətrafında olan adamlar barəsində, bir yerdə çörək yedikləri, oturub durduqları adamlar barəsində şəxsiyyətinə həqiqətə məlum olmayan məlumatlar yayırlar. Bu məlumat nəticəsində də istər-istəməz, yəni min neçə nəfərdən artıq 2000 nəfərə yaxın səhv eləmirəmsə burada məhkum cəza çəkir. Onun şəxsiyyətinə yönəlmiş hərəkətlər olur və bunun da nəticəsində həmi stres keçirir, həmi təhdid olunur, təhdid kimi qiymətlidir. Həmi də artıq həmin zonda cəza çəkmə müəssisəsində cəza çəkməyi problem olur. Rəis də qəbul eləyib və bildirib ki, həmin o təhdidlərlə bağlı araşdırma aparacaq və özü də bildirdi ki, üçüncü gün zəng vuracağım. Onun da bu hadisələrdən xəbəri olmadığını bildirib və kim tərəfindən törədildiyində tədqiqat aparıb, araşdırma aparıb, məlumat verəcək. Üçüncü gün dedi ki, əlaqə saxlayacağım və nə vaxt gəlib-gəlməməyim vaxtını müəyyən eləyəcəm. Bu barədə bir şey demədilər, amma yəni cəza çəkmə müəssisəsinin rəis mavində bizlə görüşdü. O da bildirdi ki, dünənləri bu məlumatlar yayılandan sonra Salih Rüstəmovla görüşdüm. Bu barədə bir şey demədi ki, mən məlumat vermişəm, amma bir neçə dəfə söhbəti olmuşdu bu barədə ki, bir dəfə də belə buna həqiqətə uyğun olmayan belə məlumatlar yaymışdı bir neçə ay bundan qabaq və söhbət olmuşdu və ondan sonra da həmin məsələlərə son qoyulmuşdu. Amma indi də yəqin ki, bu hadisələrdən sonra yəqin qəbul eləyib. Çünki mən görüşməmişəm ki, məlumat verib ya yox. Amma siz də oradaydınız. 2 saada yaxın rəisinin söhbəti olub, görüş olub. Və deyirdi ki, yəni mənim ətrafımda olan, mənlə bəzən də qadağalar qoyurdular ki, Salih Rüstəmovla heç kəs görüşməsin, əlaqə saxlamasın. Sonra yanında bəzən oturub durduğu adamları buradan uzaqlaşdırdılar, başqa cəza çəkmə məsələlərinə göndərirdilər. Belə hallar olmuşdu. O hesab eləyir ki, ona qarşı yönəlmiş hərəkətlərdir. Salih Rüstəmov hesab eləyir ki, bütün bu həmin o ətrafında oturub durduğu adamlara qarşı yönəlmiş hərəkətlər
bilavasitə ona qarşı yönəlmiş hərəkətlərdir. Sadəcə dolayı yolla onların vasitəsilə olunur. Eşitdim, baxdım sosial şəbəkələrdə gördüm mən də. Oğlu yazmışdı ki, da atama təhribat olunur. Biz də narahat olduq, Bəhruz bəy ilə gəldik. Ki, görək nə məsələdir. Bəhruz bəy də açıqladı da. Nədir? Görüş vermədilər. Mənə deyir, vaxtın yoxdur. 15 gündən bir də görüş. Vaxtın deyil. Ona görə görüş də vermədilər. Dedim, Bəhruz bəy ilə də gəldi. İndi üçüncü günü görüş. Bəhruz bəy görüşər. Bizim yarım aydan bir görüşümüz. 8 gündür görüşmüşük. Adı soyadınız nədir? Rüstəmova Yeganə.